Alo. Məsmə. Ha. Az. Ha. Çində qalıb. Nədir Mahmud? Hardasan? Pəyədə inəyi sağıram. Hay. İnəyi sağıram. Yalan demez. Pəyə kimsən sən? İnəyi. Yalan vur görüm inəyi. İnanmırsan. Vur inəyi. Uy he. Qorxu sən qayra ha. O yaxşı Mahmud sən Allah. Al mən gedirəm toya. Əbə mən demədin mən də gedəcəm. Ha sən üstüzdə gedib götümü sitirərsən, nə var kişi məclisində? Və qonşunun toydu nə olacaq ayıf deyil, el oba nə deyər? El obanı çıx dənə, nə deyirəm ona bax. Sağ ol. Yavaş yavaş gedim. Bu nə restoranda? Qulqula, Qulqula restoran. Salam aleyküm bala. Salam aleyküm. Bala, Qulqula restorandır. Bəli, bəli, dayı, bəli. O bizim o Əşrəfəli kişinin nəvəsinin qonşusu toylayıb ora gəlmişəm. Kartı göstərin dayı. Dəvət ediblər sizi. Baba, hə də kart hansı kart? Mənim bir Dəvətnamə ay dayı, dəvətnamə. Bura nə gəlmisən? Hə də bala məndə kart pensiya kartı, başqa kartım yoxdur. Ay dayı, pensiya kartı yox, hə? Hə. Dəvətnamə, toya dəvət edirlər ha. Hə qonşu deyil, bizdə elə adət yoxdur. Durma, yavaş danış. Mən axranam, buranın axranasıyam mən. Yavaş danış. Eləmsən? Hə görsən? Ha kimin oldu sən sən? Ay dayı, ay qardaş. Ha kimi çıxdı dənə, görsən qonşudur. Ağzını danışığım, ra kişi. Hə adam sən sən durub sənin üstünə eşəyərəm burada. Vay, hə adam sən. Oy, sən sən məni tanımsan? Nə tanımıram, mən tanıyıram səni də Mahmud dayıdan. Adı kartı göstər də. Oy, vay elə şillə vuran götürmə. Hə məni tanıyan yoxdur. Ay, yaxşı keç, keç də əl çək yaxamdan. Keç də, Oy, geri. Başlıqdır. Hə, baş gideyim də, əl çək yaxamdan. Oy, sen yeni gün anladım sen adam. Ha bizimkiler. Ay selam aleyküm. Petu adını üstüne bırakmır ne içeri. Allah hoşbəxt eləsin. Sağ ol, sağ ol üstüne eşiyim, sağ ol. Bəh, bəh, bəh. Hə, salam aleyküm. Onu niyə kəsdin? Hoş gəlmisiniz. Gələn qədəmləriniz mübarək olsun. Bu günlərim bizim məclisimizdə həqiqətən də gözəl bir məclisdir. Alo. Bəli, buyurun, dayı, dayı. Çağır mənim gəlib sözüm deyim gedirəm. Buyursun, gəlsin. Mahmud dayımız belə özünə sözlərini. Əvvəla, hamınızı xoş gördük, başınıza dönüm, dönüm, dönüm. Bunu exosunlar bala, bala, bala. Hə, hə, əladır. Exosunlar bala, bala, başına dönüm dedim, dedim, dedim. Exosu burada bırax saqqal. Hə, bunlar az getmir, bir. Hə, başınıza dönüm, Allah xoşbəxt eləsin, sin, sin. Ürək sözlərim oldu ki. Ümumiyyətlə, mən yalan ifadə verməmişəm. Adım Mahmuddur, özdə mən Əşrəfəli kişilə yaxın qonşuyam. O vaxt Əşrəfəli Hüseyddə idi. Onun nəvəsi, bu gördüyünüz bu elə qız da, mən bunu yaxşı tanıyıram. Axşama kimi pərdə ona buna götür siktir. Belə axşama kimi zaddır. Həmişə bizim qapıda, məhəllədə fırlanırdı. Ona görə də, yəni mən burada həqiqətən də sözlərimi demək istəyirəm. Elə həmişə gedirdim onların o evlərinə, işlərinə. Allah xoşbəxt eləsin, mehriban olsunlar. Sağ ol, sağ ol. Vurun onları sağlığına. Bu gəldiyi halal olsun ki, bu bəyə. Halal olsun ki, o qız bütün kənddə götürüb siktirmədi, belə o şeylə hörmət eləmədiyi adam olmadı ki, gədə bunu aldı. Bala, bala. Allah səni də xoşbəxt eləsin. Halal olsun ki, sən gəldin belə bir cırıq özünə, belə bir, yəni məclis aparsan. Halal olsun sanki sən evləndin bununla. Onun eləsinə də mən çox şəfləmişəm. Şöhrətim, şərəfim keçdi ona. Hə. Hə, bir bazar gəlsin, mən də oynayım, gedim başına dönüm. Qıza halal olsun. Mən 100 dəfə demişəm sən. O bir dəfə, olsun ki, oğlumun dalınca baxmayıbdır. Oğlumun dalına baxmayıbdır. Ancaq Mahmud babasının üçün həmişə qapısına gəlib getdi. Allah xoşbəxt eləsin. Əşrəfənin də qiriyyətinə halal olsun ki, o belə bir Qoydu çıxdı getdi, sonra mən gəldim ona, qoydum, o, belə getdi gəldilər. Allah xoşbəxt eləsin. Oynasın, oynasın. Ha maşallah. Bəh, bəh, bəh. Hə, yola salın, Mahmud dayı yola salın. Sağ ol, sağ ol. Sağ olun. Yaxşı, Allah şükür. Hə. Hə, dayı. Hə, mən hə gedirəm. Mən indi yeyişməyə gəlməmişdim, bir də kəlmə sözlərim çıxdı. Ürəyim partlaydı, deməlidim onu. Bəs mənə nə ştab edirdin? Hə, sənin üstünə işləyərəm, eşitdin Hə, məni. ağzını daşını bir ay dayı. Administrasiya dilini sox götünə. Dayı, ağzını daşına fikir ver. Bu mənim vəzifəmdir, bu mənim Hə, işimdir. sənin vəzifənə salım. O nə vəzifə də? Ay kişi, ağzını daşına fikir ver. Ağsaqqal kişisən, ayıbdır sənin. Hə, administrasiyasan. Administrastursan, nağarsan, nə pox yeyirsən. Mən gəlib ürək sözümü deyim, mən yeməyə gəlmirəm, hə. Salım dəvətnaməsini onun. Ay dayı, içmisən biraz, qatıqlama. Hə, Çıx mən get içi, yenə. içdim, içmədim, sənin mıqmır. Başa düşdün? O, sən yaxşı tanı, burada mən o Əşrəfənin o verdiyi nəvəsini də yaxşı tanıyıram. Oxşamı kim onu götür sikirdi mənə, sən Ay gəlmə. kişi, ay şimdi oğlan adamı eşidə səni vurdu. Hə, oğlan adamın üstünə işiyim. Oğlan Ay, adamın, kişi, oğlan adamın qiriyyəti olsaydı, Yəni bir də sən- gəlin ha, mənim nəvəm alardı. Böyründə qonşular 100 dəfə gəldi, getdi, getdi, dırğaldı. Ay kişi, sən Ona- elə bəllidirsə, özü bu olan nəvəsi nə olacaq? Çıx gedək ki, get. Get, get. Hə, mənim nəvəm dırlağı.